نحمده ونشكره نستغفره ونستعينه نتوكل عليه ونتوسل إليه الصلاة والسلام على سيدنا ونبينا وحبيبنا وطبيبنا وشفيعنا ومولانا أبي القاسم المصطفى محمد ثم الصلاة على إطرته المكرمين وسيما بقية الله في الأرضين ولان الدائم على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. أعوذ بالله من الشيطان الرجيم. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. İnşallah məclis imam-ı zamanımızın mübarək nəzəri ilə daha da nuran olsun deyənə, xanım Zəhranın pak və müqəddəs ruhuna salavat hədiyyə elə. Qəlb haqqında danışırdıq. Qəlb sanki kiçik yaşlı uşağa bənzəyir. Necə kiçik yaşlı uşağı nəzarətsiz qoymaq olmaz, bir an boş qoymaq olmaz. Çünki hər an bir fəlakət baş verə bilər. Qəlb də bu cürdür. Qəlbi bir an olsun belə boş qoya bilmərik. Qəlbi nəzarətdə saxlamalıyıq. Qəlblə bağlı ali insanların, kamil insanların duaları var. Qəlblə bağlı orta səviyyəli mənəviyyatlı insanların da duaları var. Hərə bir cür dua eləyir. Kamil insan bir başqa cür dua eləyir. Ondan aşağı pillədə olan insanlar bir başqa cür dua eləyir. Kamil insanın duası Qur'an-ı Kerimdə ayədir. Qəlblə bağlı. Və qunutda siz deyirsiniz. Rabbena, la tuzigh qulubena, bə'də iz hədəytena, və həblena min lədunkə rəhmətən, innəkə əntəl vəhhab. İlah və Rəbbim, xülasa tərcümə edirəm. İlah və Rəbbim, qəlbimi haq yoldan çıxmasına mane ol. Qoyma mənim qəlbim haq yoldan çıxsın. İlah, elə et ki, sənlə öz aramda olan o tel, qəlbimlə sənin aranda olan o tel qırılmasın. O qazandığımı itirməyim. Hədisdə var, bu salih insanların duasıdır. Salih insanlar belə dua eləyir. İlahi, sənlə öz aramda bir tel var. Qoyma o qırılsın. O əbədi qalsın. O qırılsa yaxşı olmayacaq. Salih insanlar belə dua eləyir. Maraqlı bir sözdür ya. Demirəm, salih əməlin sahibləri belə dua eləyir. Deyirəm, salih insanlar belə dua eləyir. Bir var yaxşı əməl, bir var yaxşı insan. Bir var salih əməl, bir var salih insan. Bunlar fərqli bir şeylərdir. Bir var insan öz vücudu tam mənada yaxşılaşıb, salihləşib, tam mənada. Bir də var elə o olmayıb, hərdən yaxşı işlər görür. Bunlar fərqli insanlardır. Bir var insan özü vücudən bütün canına höpüb, səbirli insandır. Elə bu həmişə səbirlidir. Lazım olan yerdə səbirlidir, Allah da deyən yerdə qəzəblənir. Bunun vücudu artıq səbirlidir. Bir də var yox, qəzəbli insandır. Bir nəfər də onu hissləndirib, boğur özünü səbirli olur. Bu səbirli insan deyil, bunun bir əməli səbirli oldu. Allah bu iki cür insana eyni qiymət vermir. Bir var insan səxavətlidir, həmişə səxavətlidir. Bir də var, indi bir dənə hədis deyirlər, xütbədə bir söz deyirlər, biri bir dənə ayə deyir, xəsisdir, amma bir təhər cibindən çıxartdı, verdi. Sağ olsun, yenə verdi. Bunun əməli yaxşıdır, amma ələ özü yaxşılaşmayıb. Bunun əməli salihdir, amma özü salih olmayıb. Quran istəyirdisin ki, bəzi insanlar salihdir, bəzi insanların əməli salihdir. Ona görə bunlar fərqlidir. Ona görə baxırsınız, Quran-ı Kerimdə Allah bölür. Bəzi insanlardan danışır, məsələn, bir sülh olmuşdu Peyğəmbərin zamanında, Hüdeybiyyə sülhi. Allah orada səhabələr ki, gəldilər, bəyyət elədilər, Allah orada səhabələri tərif eləyəndə buyurur ki, sizin o əməlinizdən razı qaldım. Demir, ah, hələ hamınızdan tam mənada razı qaldım.
İndi olan içində elələri də vardı ki, Allah tam mənada razı idi. Amma onların hamısından tam mənada razı qaldım, deyir, yox, oradakı əməlindən razı qaldım. Adam var, bir əməlindən Allah razı qalır. Adam var, Allah o şəxsin özündən razı qalır. İnsan özü yaxşı olanda və bir də insanın bir əməli yaxşı olanda bunlar fərqli olur. Özü yaxşı olan hər hansı bir salih əməli sevə-sevə eləyir. Amma hələ bu həddə gəlib çatmayan yaxşı əməli dözə-dözə eləyir. Dözə-dözə eləyir. Məsələn, istəyir qışqırsın, bir adı deyim kimi, dözür. Bir də var ya, elə sevə-sevə dözür. Məhəbbətlə. Bunlar fərqli insanlardır. Bir misal çəkim sizə. Həmişə 3 alan tələbə bir gün sinifdə 5 aldı. Müəllim deyir, bugünündən razı qaldım. Bir də var elə həmişə 5 alan tələbə. Müəllim deyir, səndən razı qaldım. Nəinki bugünündən razı qaldım. Allah bəzi vaxtlar deyir, səndən razı qaldım. Bəzi vaxtlar deyir, əməlindən razı qaldım. Əməlindən razı qalıbsa, bu hələ uğur deyil. İslam dinində ali hədəf yaxşı insan olmaqdır. Nəinki yaxşı əməlin sahib olmaqdır. Ali hədəf odur. İnsan pillə-pillə geyib çıxmalıdır qabağa. Getməlidir önə. Və Qur'an-ı Kerimdə bu mərhələlərin hamısı keçib. Birinci mərhələ. Qur'an-ı Kerim tərifləyir. İlləl-ləzina amənu və amilus-salihat. Mənim bəzi bəndələrim var, iman gətiriblər və salih əməllərin sahibidirlər. Deyir, hələ özləri salih olmayıb, ha? Sağ olsun, maşallah, namaz qılır. Yaxşıdır, orucu tutdu. Yaxşıdır, sədəqə də verir, fitir bayramda fitir də verəcək. Yaxşıdır, dua oxudu, insanlara xidmət elədi, yaxşıdır. Amma hələ özü yaxşı olmayıb, hələ var. Ramazan ayının orucu gəlir, bizi özümüzü yaxşı eləsin, nəinki bir əməlimizi. Ramazan ayının orucu 30 günlük əməl üçün gəlməyib. Bir ömür üçün gəlib ki, ömrüvü deyiş, özün yaxşı ol. Nəinki 5-6 dən əməl? Allah deyir, bəli, bəzi insanların əməlləri yaxşıdır, salihdir. Bu birinci mərhələ. Əsr surəsində keçir o aya. İkinci mərhələ buyurur, eybi yox, sən narahat olma, mən bəndəm. Sən əli yaxşı əməllər edirsən, sağ ol. Bu da yaxşıdır. Amma mən sənə başqa bir şey nəsib edəcəm. Davam eləsən bu yaxşı əməlləri. Sənin qabağıma yaxşı insanlar çıxartacağım, salih insanlar çıxartacağım. Sənə salih dostlar verəcəm, xanım. Sənə salih rəfiqələr verəcəm. Əməli salih rəfiqələr, özü salih rəfiqələr verəcəm. Quranda ayət. وَالَّذِينَ آمَنُوا وَعَمِلُوا الصَّالِحَاتِ لَنُدْخِلَنَّهُمْ فِي الصَّالِحِينَ O insanlar ki, yaxşı əməlləri icra edirlər, onların qabaqlarına yaxşı insanları çıxartacağım. Yaxşı insanların özünü çıxartacağım. Amma bu ikinci mərhələdir. Burada bitirsiz, qutardı. Yaxşı insana oturub durmaq hünərdir. Yaxşı bir şeydir, ya demirəm, pis bir şeydir. Yaxşı insanla adam ona görə oturmalıdır ki, özü də yaxşı olsun. Amma adam var, görsən, biraz başqa təsir edir bəzi vaxtlar. Bir yaxşı, imanlı bir adamla oturandan sonra özü ilə qürurlanır, orada, burada danışır. Falan alimlə oturmuşdum dünələr, heç dəxli yoxdur ya. Dəməlisi söhbət atdı, falan alimlə bir yerdə idi, məsələn. Bir var, doğrudan üstün niyyəti yaxşıdır özü bilsin. Amma hərdən bir özə sual verir, niyə dedim onu? İstəyirdim, deyim ki, məsələn, filan kəsərinə oturub dururam. Yoxsa elə belə doğrudan yaxşı mələ dedim. Özün bilərsən onu. Gəli, özümüz araşdıraq onu. İslam dinində hədəf yaxşı insan ol. Nəinki elə yaxşı insanlarına oturub durur. Bir ömürdə yaxşı insanlarına oturub dururam, hələ özüm yaxşı olmamışam. Nə olsun? İkinci mərhələ budur. Üçüncü mərhələ nədir? Üçüncü mərhələ budur ki, oturursan, durursan yaxşı insanlarla özün yaxşı olursan. Quran-ı Kerim dayıdı, İnnəhu minə salihin. Allah deyir, filan kəs nəinki yaxşı əməli var, özü yaxşı insandır, özü salih insandır. Daha vücud tam mənada olub yaxşı. Vücudun özü deyişilib. Bundan həmişə yaxşı şeylər görəcəksən sən, pis bir şey görməyəcəksən, həmişə xeyir görəcəksən. Adam var, deyirsən, bundan otursam, mən bilirəm, bundan ziyan gələn deyil. Hər sözündə bir hikmət olacaq, hər baxışında nəsə bir insana bir ibrət olacaq. Xülasə, bu yaxşı insandır. Allah deyir, bura gəl çat. Hətta ayə deyirəm sizə. İnsan can üstündə olanda, o ki, da pərdələr çəkildi gözünün qabağından,
daha o tərəfi görəndə bilirsən nə deyir Allaha? Can üstündədir. Pərdə çəkiləndən sonra onu biz görmürük ya. O görür. Onun gözlərindən pərdə çəkilir, baxır öbür aləmə. Çox çətin anlardan biridir. Oranı görür. Görəndə ki pis yerə gedir, cavab bilirsən nə olur? Quranda ayət. Feyəqul Rabbi, ay mənim Rəbbim. Ləvla əxxərtəni ilə əcəlin qərib. Bəlkə məni qaytarasan dünyaya. Baxışları ilə sanki deyir. O məzlumanə baxışı ilə deyir ki, bəlkə qaytarasan bir də məni dünyaya. Alırsan canımı, bilirəm, pərdələr çəkilib. Niyə qayıtmaq istəyirsən? Fəəssəddəqa. Gedim Allahın yolunda pulumu xərcləyim. Cavaba. Və əkum minəs salihin. Gedim yaxşı insan olum, gəlin. Demir, yaxşı əməlin sahibi olum. Gedim özüm yaxşı olum. Gedim deyişliyim, artıq sanki başa düşür ki, cənnətə getmək üçün, obrisi aləmdə mənəvi səfər eləmək üçün, yaxşı bir məkana getmək üçün, 5-6 dənə yaxşı əməllə yox. Gedə yaxşı insan olasan, gedib oracadasan. Yaxşı insan. Heç olmasa bunu deyirəm sizə. Hələ vücudumuz salih olmayıb, özümüz tam mədə yaxşı olmamışıq. Bunun haqqında düşünək, çalışaq. Əziyyət çəkək, bu yolda canımızı alsalar, yenə də yaxşı deyib yoxdur. Çünki çalışırdım mən yaxşı insan olub, vücudum değişilsin. İndi çatdıra bilmədim, biraz günah, biraz oradan, biraz buradan, amma Allah gördü ki, əziyyət çəkirdim, doğrudan istəyirdim. O məqamda canımı alsalar, xoşalıq, yenə də yaxşıdır, şükür Allah. Amma son deyil o, yəni onu son görməyin. Üçüncü mərhələ budur. İnsan özü yaxşı olur. İnsan özü salih olur. Dördüncü mərhələdə var imiş. O da budur ki, yaxşı olmağın dərəcələri var. Salih olmağın özünün dərəcələri var. Sən elə bilməkin, elə yaxşı olduğun qutardı. Səndən yaxşı da var. Sən lap yaxşı olmalısan. Bu yol ki var, Allaha gedən yol. Bir sən nə qədər deyil, qutarmır ki. Harada düdün bəsdi, uduzmusan. Harada ki gəldin, düdün maşallah, mən yaxşıyam. Yıxıldın. Mən yaxşıyam sözü yoxdur. Hər yaxşıdan qabağda bir yaxşısı var. Ona görə hey qabağa getməlisən, hey qabağa getməlisən. Yusuf peyğəmbər salih insandır yoxsa yox? Salih insandır. Amma Allaha dua eləyəndə Quranda ayə deyir: "Və əlhiqni bis salihin." Məni o başqa salihlərə qovuşdurun. Yəni məndən üstün də salihlər var, onlara qovuşdurun. Siz bilirsiniz ki, peyğəmbərlərin bəzi peyğəmbərlərdən üstündür. Tilkər rusul fəzzəlnə bəzəhum ələ bəhsin. Allah Quran-ı Kerimdə buyurur, bəzi peyğəmbərdən üstündür. Salih peyğəmbərin olma, salih insan olmağın da dərəcələri var. Bəli, niyə danışdım bu qədər? İnsan nə vaxt salih olur? Nə vaxt yaxşı insan olur? Qəlb ki düzəldi, o bir dənə bu. Düzdə bir dənə bu deyirəm, çox rahat deyirəm, çox qəliz bir şeydir. Bu ki abad oldu, bu ki salih oldu, bütün əzalar salih olacaq. Çünki qəlb mərkəzdir. Nə inirsən elə, onu islah elə. O yaxşılaşdı ya, beynivə də yaxşı fikirlər gələcək. Hara baxdın, yaxşılıq görmək istəyəcəksən. Nəsihəti qəbul eləmək istəyəcəksən. İnsanlara dəyər verəcəksən. İbadətdə mənəviyyatı duyacaqsan. Bir dənə bu islah olsun, qutardı getdi. Mərkəz budur. Gördünüz nə qədər mərhələrdən danışdım? 4 dənə mərhələ danışdım sizə. Bu 4 mərhələnin 4-ünün də duası fərqlidir. Adam var, salih əməli var ki, 3 dənə. O dua eləyir. Adam da var, özü salih, o dua eləyir. Onun duası o an cavab gəldi. Bəli, eşidirəm, buyur. Bəli, eşidirəm. Ona görə bizə deyiblər ki, Peyğəmbərdən istə ki, o səni üçün dua eləsin. O çünki vücudu salihdir. O deyən kimi Allah deyir, bəli. Amma mənim 5-6 dənə salih əməlim var. 5-6 dənə. Mən hələ gör, haradayam. Ona görə deyirlər, bax, oradan da gələ bilərsən, orada bir yaxın yoldur. İndi özün dua eləmişsən elə, amma bir yolda deyirik sənə, belə gələ bilərsən. Salih bir dənə insana, deyilən o sənə dua eləsin. Allah sənə dua, onda onun duasını tez qəbul edər. Bu bir qrup insanların duasıdır. Baxın, baxın, nə gözəl Quran-ı Kerimdə ayələr var. Bunları deyirəm sizə ki, gedin, oturun ayələri, açın, oxuyun. Nə gözəl ayələr var Quran-ı Kerimdə. Bu bir qrup insanların sözüdür. Yəni, nə oldu ayənin mətni, məğzi? Ayə məğzi bu idi ki, Allahım, ay mənim gözəl Allahım, nə olar mənim o qəlbimlə sənin aranda olan o teli qırmaya? Bu deyir,
salih insanların duasıdır, üstün insanların duasıdır. Amma sənin kimisi, icazə versən belə deyim, mənim kimisi, biz nə dua edirik? Deyirsiniz, belə dua edin hərdən. Nə ilahi, məndə onsuz da qırılır. Mən deyim, həmişə belə qalsın, məndə qırılır. Günah bir dənə qırıldı. Mən səndən istəyim budur ki, qırılandan sonra bərpa elə. Bu da ayət. Ayəyə baxın. Rabbena, ay bizim Rəbbimiz, la tuaxizna innesina ov əxta'na. Allah biz ərdən unuturuq. Allah biz ərdən xəta edirik, bir səhv deyirik ya. Sən orada o tel qırılanda bərpa elə nə olur? Davamına bak. Vəfu anna, vəxfir lana, əffilə bizi, bağışla bizi, vərhəmna, rəhm elə bizə. Niyə rəhm eləməliyəm ki sənə, bəndə? Tez cavaba. Niyə bağışlamalıyam səni ki? Cavaba baxın. Və əntə məvlana, sən bizim Rəbbimizsən. Teli yalnız sən bərpa eləyə bilərsən. Səndən başqa bu teli ki mən qırmışam, günahımla, bunu kim bərpa eləyə bilər ki? Əntə məvlana, sənsən bizim Rəbbimiz, o teli bərpa elə. Allah iki qrup insan üçün necə dua eləmək lazımdır, onun yolunu öyrədir. Salih insanlara deyir, belə dua eləyin, Allah bu tel qoyma qırılsın. Amma indi axı, bizim kimi insanlar da var axı, bizə deyir, belə dua eləyin. Allah qırılır, sən bərpa elə. Demirəm, o birinci duanı eləməyin, onu da eləyin. Elə onu da istəyin Allahdan, Allah qoyma qırılsın. Amma qırılandan sonra məyus olma, bunu demək istəyirəm. Məyus olma, Allah sənin üçün ikinci yolu da qoyub. Deyib, birdən buradan alınmadı, ikinci yol budur. Deyirəm, mən bərpa eləyəcəm təzdən. Sən bir günah, mən təzdən bərpa eləyirəm. Sən bir günah, mən təzdən. Bir də mənası tövbə ki, deyirlər, tez eləyin. Tövbəni niyə deyirlər, tez eləyin? Çünki qırılıb axıyıb. Qırılıb səndən Allah arasında olan biri. Fəlakətdir bu. Çox getməyəcəsən sən belə qabağa. Di tez o bərpa ilə, tövbə ilə bərpa ilə ki, Allah səni əlindən tutsun, çəksin, aparsın səni. Sən saxlamısan bunu 2-3 saatdir. Necə yaşayırsan belə? Peyğəmbər deyir, mən bir an dözə bilmərəm, o ip qırılsa, bir an. Allahummə la təəkilni ilə nəfsi tarafətə eyn. Bir an dözə bilmərəm. O qırılsa, mən dözə bilmərəm ki. Bəli, bu da sizə. Ramazan ayında gözəl dualardan biri. Belə dua eləyin. Allah bizə belə dua eləməyi nəsib eləsin inşallah. Allahumma inna nəsəluk və nədəuk bismikəl əzizilə əzəm, əl-əcəllilə əkrəm. Allah sənə and verirəm izzətü və cəlalı və kərəmü və rəhmətü və mərhəmətü və məhəbbətü və səddarlığı və Allah. Bu əllər ki sənin dərgahı və qaldırmışıq. İlk əvvəl duamız budur. İmam-ı zamanımızı salamat elə. İlahi o ağanın zuhurun təcil elə. Allah bizi o ağa ilə məhşur elə. Bağışlamamış bizi bu məsciddən çıxartma. Hüseyniyədə eləşən ana bacılarım, onları xanım Zəhra, xanım Xədicə ilə məhşur elə. Allah o xanımlar ümumən müsəlman ana bacılarımızın dualarını qəbul elə. Məkkə, Mədinə, Kərbəla, Məşəd, Samirra, Kazimeyn, bəqi ziyarətlərin bizlərə nəsib elə. Cənnəti bizə halal elə. Cəhənnəmi bizə haram elə. Gizlində elədiyimiz günahlarımızı bağışla. Aşkarda elədiyimiz günahlarımızı bağışla. Allah dualarımızı həbs eləyən günahlarımızı bağışla. Bəlaların nazil olmasına səbəb olan günahlarımızı bağışla. İbadətin, münacatın, duanın şirinliyini əlimizdən alan günahlarımızı bağışla. Allah xəstələrimizə tezliklə şifayı acil inayət elə. Övladı olmayanlara övlad nəsib elə. Subaylarımıza gözəl ailə nəsib elə. Allah ailə müşkül olanların müşküllərin tezliklə həll elə. Evi olmayanlara ev nəsib elə. Borcu olanların borcların verməkdə onlara yardımcı ol. İşsiz qardaşlarımıza iş nəsib elə. Allah sıxıntı olan möminlərimizə İmam Musa Kazım hörmətinə, özlərinə, fərəc, ailələrinə səbir bəxş elə. Allah məscidimizin müşkülün tezliklə həll elə. Məscidimizi tezliklə bərpa elə. Allah vətənin keşiyində olan əskərlərimizi hifz elə. Bayrağımızı həmişə uca qərar ver. Bu millətin düşmənlərin məhv nabud elə. İşğal olunmuş torpaqlar və Qarabağımızı tezliklə azad elə. Peyğəmbər və əhl-i beytinə salavat zikirlər.